Qida dəyərinə görə göbələklər adətən meyvə və tərəvəzlərdən geri qalmırlar. Göbələyin tərkibində olan lisidin orqanizmdə xolesterinin yığılmasına mane olur. Bu səbəbdən göbələklər ürək damar xəstəlikləri və müxtəlif maddələr mübadiləsi pozğunluqları zamanı çox xeyirlidir. Piylənmə, diabet, hipertoniya və sair xəstəliklərin profilaktikası üçün göbələklərdən də istifadə edilməsi yaxşı effekt verir. Göbələklərin rasiona daxil olması immunitetin yaxşılaşmasına, orqanizmin möhkəmləndirilməsinə kömək edir. Qəbələ sakini Abdullayev üçün də göbələk yetişdirilməsi ilə məşğuldur. Belə ki, Şəki-Zaqatala İqtisadi Zonasında ilk dəfə olaraq Avropa İttifaqı və BMT-nin inkişaf proqramının dəstəyi ilə xüsusi göbələk yetişdiriləcək. 2017-ci ildən bu işlə maraqlanmağa başladım və bu xaricdən toxum gətirərək öz həyətimizdə balaca bir panik saldım, orada yetişdirdim. Nəticələr yaxşı oldu. Və sonra qərara gəldim ki, böyük panik quraşdırım və buna maliyyə çətinliyim olduğuna görə ABAD-a müraciət elədim və mənə necə panik lazım olduğunu onlara yazılı şəkildə müraciət elədim. 2018-ci ilin oktyabr ayından bu paniki başladıq quraşdırmağa. Hal-hazırda davam eləyir, yekunlama mərhələsindədir. Burada əkməyi nəzərdə tutduğumuz göbələk Oyster mushroom-dur, Azərbaycanda onu qovaq göbələyi kimi tanıyırlar. Buranın sahəsi, ümumi panikin sahəsi 250 kvadrat metrdir. Bura 3 hissədən ibarətdir, yetişdirmə, mayalandırma otağı və paketləmə otağı. Nəzərdə tutulub ki, burada ayda 10 ton kompost vurulsun. Bununla da hər ay bu panikdən 1-2 ton göbələ götürmək olacaq.